Tarif şurasının ölkədə qazın qiyməti ilə bağlı qərarına iqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru Vüsal Qasımlı aydınlıq gətirib. İcraçı direktor bildirib ki, ötən illə müqayisədə dünyada ərzağın, yəni taxıl, şəkər, bitki yağının qiyməti 40%, Azərbaycanə idxal olunan məhsulların qiyməti 20-25% qalxdığından bu ölkəmizə də təsirsiz ötüşməyib. Qazın qiymətlərində də dəyişiklik baş verdi. 1200 kubmetrə qədər qiymətlər olduğu kimi qaldı. Yerə gəlmiş sahənin 50%-i ilə 1200 kubmetrə qədər sərf eləyir. 1200-dən e, 2500 kubmetrə qədər qiymətlər 20 qəpi idi və daha sonra isə deməli 25 qəpilik qiymətdir. E, və e, 1200-dən 2500 kubmetrə qədər 35% əhali istifadə edir, qalan daki 14% əhali istifadə edir və e, əlbəttə bu müəyyən təsir olacaq və bizim hesablamalar onu göstərir ki, e, deməli 1200 kubmetrə qədər heç bir əhalinin büdcəsinə təsir göstərmir, çünki e, orada tarif dəyişməyib. Amma 1200-dən 2500-ə qədər qaz sərf edən adamlarda, ailələrdə hardasa bir 5-6 manat ayda fərq eləyəcək. 2500-dən artıqda isə hardasa bir 10-15 manat indiki sərfiyyətdən asılı olaraq deməli büdcəyə, ev təsərrüfatlarının büdcəsinə təsir olacaqdır. Azərbaycan iqtisadiyatını irəli aparan lokomotivlər müəyyənləşib. Məlum olub ki, ölkə iqtisadiyatının artımına təsir edən amillər üç istiqamətdə aparılır. Son məhsul nöqteyi nəzərindən ə aydın olan odur ki, ən çox təsiri göstərən emal sənayisidir. Məsələn, deyək ki, 26 də nə biz sahəyə yerləşdirmişik ki, emal sənayisində. Orda 1 manat məhsul artanda ümumi iqtisadiyyatın məhsulu 2 manatdan çox artırır. Deməli, daha çox təsiri var. İkinci, deməli biz məğnəşdirmişik gəlir multiplikator. Gəlir multiplikatorunda ən çox deməli dövlət xidmətləri Yəni dövlət kiçikləri artanda gəlir də ümumi iqtisadiyyat üzrə daha yüksəltdir. Əlavə dəyər nöqteyi-nəzərindən ən çox təhsil və səhiyyənin təsirini müəyyən etmişdir. Məşğulluq nöqteyi-nəzərdən ən çox kənd təsərrüfatı, tikinti və ictimai iaşəni müəyyən etmişdir. Yəni, Görürsüz, hər bir sektorun özünün bir mandatı var. Ən çox təsir göstərən məsələn tikintidir. Siz təsəvvür edin ki, tikinti hərəkətə gələndə tikinti materiallarıdır, müxtəlif xidmətlərdir, ustadır, fəhlədir. 44 dənə sektor tikintiyə görə hərəkətə gəlir özündən sonra isə 84 dənə sektor, yəni dövlətə ofis lazımdır, biznes ofis lazımdır, təhsilə e, məktəb lazımdır, deyək ki, e, səhiyyə e, xəstəxana lazımdır, bütün bunların hamısını tikinti təklif eləyir. İqtisadi islahatların təhlili və kommunikasiya mərkəzinin icraçı direktoru Vüsal Qasımlı bildirib ki, Azərbaycanın elə bir imkanları var ki, bunu real gücə çevirərək məqsədlərinə nail olsun.